Hər vaxtınız xeyir, dəyərli Empativ izləyiciləri. Hər həftə olduğu kimi bu həftə də yeni xəbərlərlə qarşınızdayıq. Sizinlə mən Nərgiz Vəlizadədir. Gəlin ilk xəbərimizə keçid edək. Tələbə Plus kartları artıq bir neçə universitetdə istifadəyə verilib. Tələbə Plus kartlarının veriləcəyi xəbəri çıxan gündən ən çox verilən suallardan biri bu idi ki, üstünlüklər nədən ibarətdir? Nəhayət ki, üstünlüklər bəlli oldu. Bu sadəcə Ali və Nino'dan 10% endirim və Əjdaha Dönərdən 10% endirimdən ibarətdir. Əvvəlcədən bir sıra güzəştlərin olunacağı demişdi. Belə çıxır ki, güzəştlər sadəcə bundan ibarətdir. Xəbər başlığımız həftənin ən çox gündəmə gələn videolarından biridir. Xarici turistin Hacı Zeynalabdin Tağıyeva olan hörməti. Çox xoş görüntü idi, doğrudan da insan qürur hissi keçirir. Ancaq bir şeylə təəssüflənirəm ki, bir neçə il əvvəl Hacı Zeynalabdin Tağıyevin heykəlindəki təsbih qırılıb aparılmışdı. Yəni, bu bizim millətimizin öz dəyərlərimizə verdiyi hörmət, bu isə xaricilərin bizim millətə verdiyi dəyər. Onlayn dərs görmüşdük, onlayn iclas görmüşdük, lakin onlayn nigah görməmişdik. Gəlin xəbərimizə keçid edək. Vətəndaşlar artıq MyGov tətbiqi vasitəsilə onlayn qaydada nikahlarını qeydiyyata ala bilərlər. Ola bilər ki, onlayn tətbiqlər müəyyən üstünlüklərə malik olsun. Ancaq mənə görə nikahın onlayn keçirilməsi doğru deyil, çünki onlayn ümumiyyətlə insanlar arasında müəyyən qədər sərhəd yaradır, məsafə qoyur, həmçinin soyuqluğa səbəb olan bir amildir. Bir tərəfdən də nikahların onlayn şəkildə keçirilməsi mənə görə düzgün bir addım deyil. Rəylərdə bunu müsbət qarşılayanlar və tənqid edənlər də oldu. Mənim fikrimə gələsi olsaq, mən bunu heç də müsbət qiymətləndirə bilmirəm. Əgər sizin də bununla bağlı müəyyən fikirləriniz varsa, rəylərdə bizimlə bölüşməyi unutmayın. Həftə ərzində xəbərləri toplamaq üçün müəyyən saytlara üz tuturam. Ancaq təəssüflər olsun ki, çox zaman xəbərlər heç də düzgün başlıqda qurulmur. Həmçinin elə başlıqlar paylaşılır ki, mən bunları heç də xəbər saymıram. Gələk saytların ağız dolusu ilə yazdığı, paylaşdığı bayağı mahnılara. Axır ki, bunu tənqid edən bir sayta rast gəldim. Baku S saytı yazır ki, onlar mədəniyyətimizə qarşı cinayət törədirlər. Doğrudan da belədir. 30-40 il sonra bizim dünya səviyyəsinə çıxacaq nəinki mahnımız, heç bir milli mənəvi dəyərlərimiz olmayacaq. Buna bir çarə qılınmalıdır. Ümumiyyətlə, mahnıya etiraz etdikdə isə bunun ən çox dinlənilən mahnı olduğunu, həmçinin xalqın buna tələbatı olduğu qeyd olunur. Mən Azərbaycan xalqının musiqi zövqünün bu qədər ucuzlaşdığını düşünmürəm. Əvvələ nəzər salsaq, bizim dünya səviyyəsində tanınan nə qədər musiqilərimizin olduğunu, xalq mahnılarımızın olduğunu görərik. Dəyərlərdə isə belə bir fikir var idi. Əvvəllər də bizim məzəli mahnılarımız mövcuddur. Odur ki, bu cür mahnıları bayağı adlandırmaq düzgün deyil. Ancaq mən bu müqayisəni doğru saymıram. Əvvəlki klassik mahnılarımızın demək olar ki, çox yarısı xoş qulağa yatan musiqilər idi. Məzəli musiqilərə isə çox az rast gəlmək olurdu. Ancaq yenə də bunlar da öz xalq üslubunu qoruyan mahnılar idi. İndi isə demək olar ki, mahnılarımızın 90%-dən çoxu məhz bayağı şəkildədir. Xoş və normal musiqilərə isə demək olar ki, rast gəlinmir. Növbəti xəbərimiz ən aktual xəbərlərdən biri sayılır. Alimentin minimum məbləği 235 manatdan 246 manata qaldırılacaq. Məbləğin müəyyən qədər qaldırılması xoş bir haldır. Ümumiyyətlə, bu məbləğ uşağın şəxsi ehtiyaclarını, yəni geyim, bez, əyləncə kimi ehtiyaclarını belə çətinliklə ödəyə biləcək bir məbləğdir. Hətta bu yaxınlarda Empativinin təşkil etdiyi seminarlardan birində bir bəy iştirakçı belə bir iddia irəli sürdü. Qadınlar məhz bu alimenti almaq üçün boşanırlar. Ancaq mən düşünmürəm ki, heç bir qadın öz xoşbəxtliyini, öz ailəsini cəmi 200 manata bayaq da qeyd etdiyim kimi ən kiçik ehtiyacları belə ödəyə bilməyəcək bir məbləğ üçün ailəsini dağıtmaq istəsin. Növbəti xəbərimiz açığı mənim də çox səbirsizliklə gözlədiyim bir xəbər idi. Gəlin başlığımıza nəzər yetirək. Sertifikatlaşdırma prosesində uğurla keçmiş 55 min müəllimin maaşı artırılıb. Müəllimlərin imtahan olunması və sertifikatlaşdırma prosesi ilk baxlarda nə qədər tənqidi qarşılansa da, mənə görə bu çox düzgün bir addımdır. Bu, gənc qadrların və ixtisaslı qadrların təhsil sahəsinə yol alması deməkdir. Bu isə öz növbəsində daha bilikli, daha savadlı gənclərin yetişməsi deməkdir. Universiteti yeni bitirmiş, təhsil sahəsinə, müəllimliyə yeni başlamış şəxslər istər-istəməz daha həvəsli olurlar, həmçinin yeniliyə daha açıq olurlar. Odur ki, yaşlı kadrların biraz da gənclərə yer verməsi daha düzgündür. Çünki illər dəyişdikcə demək olar ki, müəyyən fənlərdə məlumatlar da dəyişir. Yaşlı müəllimlər isə gənclərə nisbətən yeniliyə o qədər də açıq deyillər. Elə bu baxımdan da həm imtahan prosesi, həm sertifikatlaşma prosesi çox uğurlu bir addımdır. Bildiyimiz kimi, COVID-19 ilə əlaqədar ölkəmizə müəyyən qədər turist axını var. Görünən odur ki, bundan müəyyən qədər su istifadə olub.
Beləliklə, gəlin xəbər başlığımıza diqqət yetirək. Turistdən 139 AZM pul alan taksi sürücüsü saxlanıldı. Bildiyimiz kimi, turistlər bizim müvəqqəti qonaqlarımızdır və Azərbaycan digər ölkələrdə qonaqpərvər ölkə kimi tanınır. Odur ki, bu addım həm Azərbaycanın nüfuzuna ciddi xələl gətirir, həm də etibarı sarsıdır. Dövlət orqanları tərəfindən bu tip halların bir daha yaşanmaması üçün ciddi tədbirlər görülməlidir. Səngimək bilməyən erkən nikah hadisələri yenə də davam edir. Gəlin xəbər başlığımıza diqqət yetirək. Dayısının 14 yaşlı qızı ilə evlənən şəxsə şərti cəza verildi. Keçən həftə İranda baş verən 9 yaşlı qızların evlənməsi barədə xəbəri tənqid etdim, lakin düşünürdüm ki, bizim ölkədə bu tip hallar baş verməz. Ancaq 14 yaşındakı gənc bir qızın ailə həyatı qurmağa məcbur olunması cəmiyyətdəki ciddi problemləri bir daha ortaya qoyur. Bu birinci problem idi. İkinci problem isə bunun qohum nikahı olması ilə bağlıdır. Bildiyimiz kimi ölkəmizdə bir müddət əvvəl qohum nikahlarının olmasına qadağa qoyulmuşdu. Ancaq görünən odur ki, hələ də şərtlərə və qaydalara riayət etmək istəyən yoxdur. Əziz valideynlər, burdan sizə səslənirəm. Gənc qızlarınızın taleyini evliliyə yox, təhsilə bağlayın. Bu həftəlik bizdən xəbər bu qədər. Əgər sizin də xəbəriniz varsa, qeyd etdiyim WhatsApp nömrəsi ilə əlaqə saxlamağı unutmayın. Hələlik, gələn həftə görüşmək ümidi ilə.